Hər vaxtınız xeyirli olsun. Sizə belə bir kamera modeli təqdim edirəm. ICC proqramı ilə işləyir. Wi-Fi kameradır. Kamera 2 lenslidir və həmçinin də zoomu da var. 8 dəfə yaxınlaşdırma qabiliyyəti var. Yəni uzaq məsafəni yaxınlaşdıranda keyfiyyət qətiyyən ölmür. Kamera internetə həmi Wi-Fi vasitəsilə, Wi-Fi uzaq olan yerlərə və belə LAN çıxışı da var, şunurla qoşula bilir. Kameranın alarmı var, qarşısında hərəkət olduqda şəkil çəkib telefona göndərir. Biri sabit qalır, digəri isə 360 dərəcə fırlanır. Gecə görüntüsü əladır. Qarşısında led işıqları var ki, axşam olanda avtomatik olaraq yanır və gecə görüntüsünü yaxşılaşdırır. İki tərəfli səs ötürməsi var ki, siz həmin kamera olan yerə öz səsinizi göndərə bilərsiniz və kamera olan yerdəki səsləri eşidə bilərsiniz. İndi isə kameranın görüntüləri ilə tanış olaq, baxaq görək necə göstərir, yaxınlaşdırmasını izləyək. Bu kameramızın görüntüləridir. Gördüyünüz kimi qəşəng görüntülər var. Ultra HD görüntüyə malikdir. İndi isə yaxınlaşdıraq, baxaq görək necə yaxınlaşdırır. 8 dəfə yaxınlaşdıra bilir. Və uzaq məsafədir, aşağıdakı lensi yaxınlaşdıracağıq. Binalar gördüyünüz kimi kifayət qədər uzaqlıqda yerləşir. Gördüyünüz kimi keyfiyyət qətiyyən ölmür. Bu məsafədən tam işləyir. Bakı şəhər üzrə çatdırılma və proqramlaşdırma pulsuzdur. Biz çatdırıb proqramlaşdırıb verərik, heç bir ustaya ehtiyac olmadan özünüzdə rahatlıqla quraşdıra bilərsiniz. Bağlayasınız bir yerə və 220 volta qoşacaqsınız, işləyəcək.